Yaxın günlərdə Azərbaycanla Ermənistan sərhədinin Ceqarkunik bölgəsinə Ermənistan ərazisi tərəfdən Rusiyalı hərbiçilər yerləşdirilməsi haqqında erməni mediasında xəbərlər yayılmaqdadır. Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi Artak Davityan da ötən gün jurnalistlərə açıqlamasında Ceqarkunik vilayətində Rusiya sülhməramlı qüvvələrini yerləşdiriləcəyini təsdiqləyib. Qeyd edək ki, Ceqarkunik ərazisi Azərbaycanın Kəlbəcər rayonu ilə həmsərhəddir. Bu prosesin sərhədlərin delimitasiyası və demarkasiyasına nə cür təsir göstərəcəyi ilə bağlı təhlükəsizlik üzrə ekspert İlham İsmaildan fikirlərini öyrəndik. Ekspertin fikrincə, bu prosesin sərhədlərin bərpası prosesinə müsbət təsir göstərəcək. İlham İsmail, əgər bunun hansısa təhlükə törətməsi haqqında danışılsa, bunun Azərbaycana yox, Ermənistana təhlükə olduğunu bildirdi. İlham azad olandan sonra artıq o hissədə Rusiya sərhədçiləri bayrağını qaldırdılar və bir növ bizə işarə verdilər ki, sərhəddə artıq Rusiya hərbçiləri dayanıbdır. O ki, qaldı məsələnin Rusiya sərhədçilərinin oranı qoruması, bu Ermənistan üçün təhlükədir, bizim üçün təhlükə deyil. Siz bilirsiniz ki, Türkiyənin SSRİ dövründən Türkiyə-Ermənistan sərhədini Rusiya sərhədçiləri qoruyur, bugün də qoruyur. Ermənistan aeroportunda sərhəd məsələlərinə yenə də Rus hərbiçiləri baxır, İran sərhəddinə Rusiya hərbiçiləri yerləşdirib, bircə Gürcüstan sərhədində öz sərhədçiləridir. Bir də ki, Qazax istiqamətində bizim Qazax, Toğuz istiqamətində sərhədçilərini qoymuşdular. Müharibədən sonra orada da hərbiçilərini yerləşdiriblər. İndi Rusiyanın sərhədçiləri bizlə bütün ərazilərdə, yəni ki, Azərbaycanla istəyir Naxçıvan bölgəsində, istəyir bizim bu bir hissədə, bu hissədə Rusiya sərhədçilərinin yerləşdirilməsi bu ermənilər üçün təhlükədir. Onların müstəqilliyinə zərbədir. Onların təhlükəsizlik məsələsi deyil. Amma burada təbii ki, biz fikirləşirik ki, Rusiya hərbiçiləri hələ uzun müddət belə deyək ki, bir sərhədlə Cənubi Qafqazda qalacaqlar, Ermənistanda qalacaqlar. Çünki bilirsiniz ki, 2044-cü ilə qədər müqavilələr var hələ gümrük bazasında olmaq üçün. O gümrük bazası elə həm sərhədçilərdir, həm digər qoşun növləri orada yerləşdiribdir, raket qüvvələri yerləşdiribdir. Ona görə də mən inanmıram ki, Rusiya sərhədçilərinin Ermənistanla Azərbaycan sərhəddində olması Azərbaycanın təhlükəsizliyinə belə bir zərbə kimi dəyərləndirmək lazımdır. Əksinə, bu bizi daha sərvaxt eləyir. Ekspert Ermənistan ərazisindən Rusiya sərhədçilərinin yerləşdirilməsinin Azərbaycan üçün digər bir yaxşı tərəfində olduğunu bildirdi. Fikrini bu cür əsaslandıran ekspert, bundan sonra sərhəd boyu hər hansı bir təxribat baş verərsə, beynəlxalq hüquq çərçivəsində bunun cavabdehliyini Rusiyanın daşıyacağını bildirdi. Biz də öz işimizi bilirik. Biz də bilirik ki, qarşı tərəfdən hər hansı bir təxribat olarsa bu gündən sonra təxribat olursa. Deməli, burada bütün günahlar Rusiya ilədir. Hər halda Ermənistanın təxribatı tamam başqa xarakterdə olar sərhəddə. Rusiyanınki tamam başqa cür qiymətləndirilir, bu başqa effekt verir. Yəni, birisi necədir? Dünya özü onda bunun özünə qarşı, Rusiyaya qarşı çevrilə bilir. Çünki burada əsas məsələ Rusiya sərhədçilərinin olmasıdır. Burada bir başqa məsələ faktoru da var. Siz bilirsiniz ki, sərhədlərin demarkasiyası və delimitasiyasını Rusiyanın təqdim etdiyi SSRİ xəritəsi əsasında həll olunacaqdır. Ermənilər buna etiraz edirlər. O bizim üçün qaneticidir, çünki biz bilirik ki, bizim torpaqlarımız hardadır. Amma ermənilər hətta o dərəcədə gözlərini belə güya ki, dünyaya demokrat kimi göstərmək istəyirlər ki, bizə deyir Stalinin, bir diktatorun xəritəsini qəbul etdirməyin, biz bunu istəmirik. Bə, hansı xəritəni istəyirsiniz, ayrı dövlət olmuşsunuz ki, bundan başqa. Yəni ki, bunu demək istəyirəm ki, artıq Rusiya sərhədçiləri orada yerləşsə, məhz demarkasiya, delimitasiya işləri daha asan keçəcəkdir, nəinki ermənilərlə olan, ermənilər əgər oranı qoruyacaqsa.